بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، السلام عليكم ورحمة الله وبركاته. Yəni Hücurat surəsinin təfsirini davam etdirdik. Hücurat surəsi 10-cu ayə. Allah Taala buyurur: "İnnəməl müminuna ixvə." Möminlər qardaşdırlar, həqiqətən möminlər qardaşdırlar. Yalnız möminlər qardaşdırlar. "Fə aslihu beynə axavaykum." Qardaşlarınızın arasını islah edin. "Vattaqullaha la'allakum turhamun." Təqvalı olun ki, Allah Taala'dan qorxun ki, rəhm olmasınız. Yəni, bu ayədə keçən qardaşlıq hansı baxımdan olan qardaşlıqdır? Yəni, bu din qardaşlığıdır. Yəni, nəsəb, yəni nəsil, qohumluq qardaşlığı deyildir. Və qiyamət günü qalan qardaşlıq və əbədi qardaşlıq yəni din üzərində, iman üzərində qurulan qardaşlıqdır. Və Allah Teala Zuxruf surəsi 67-ci ayədə buyurur: "Əl-əxilləu yevmə idin ba'duhum li ba'din aduvun illəl-muttaqin." Yəni o zaman, o günü bütün dostlar bir-birinə düşmən kəsiləcək müttəqilərdən başqa. Abasa surəsində Allah Teala buyurur: "Yevmə yəfirul mar'u min əxi." O gün insan qardaşından qaçacaq. Və ummihi və əbih, anasından və atasından qaçacaq. Və sahibətihi və bənih, yoldaşından və oğullarından qaçacaq. Likulli mri'in minhum yevme idin şa'nun yughnih. Və o günü, o zaman, yəni hər bir şəxs, hər bir insanı məşğul edəcək işi olacaqdır. Allah Teala bu ayədə möminlərin bir-birinə olan qardaşlığını, yəni xatırladır və həmçinin bu barədə başqa yerlərdə, başqa ayələr də vardır və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm də yəni, bu qardaşlığı hədislərdə bizə xatırlatmışdır. Yəni bunlar da aşağıdakılardır. Hücurat surəsi 10-cu ayə: "İnnəməl müminunə ixvə." Möminlər qardaşdırlar. Və həmçinin Allah Teala Əl İmran surəsi 103-cü ayədə buyurur: "Fəəlləfə beynə qulubikum fəəsbəhtum binəmətihi ixvənə." Yəni Allah Teala sizin qəlblərinizi İslamla birləşdirdi. Və Allahın niməti sayəsində qardaş oldunuz. Və həmçinin Allah Teala Hücurat surəsi 12-ci ayədə buyurur: "Əyuhibbu əhadukum ən yəkulə ləhmə əxeyhi meytən fəkərihtumu." Sizdən biri ölü qardaşının ətini yemək istəyərmi? Əlbəttə ki, bunu xoşlamazsınız, istəməzsiniz. Və həmçinin Allah Teala Həşr surəsi 10-cu ayədə buyurur: "Vallədinə cəu min ba'dihim yəqulunə rabbena ğfir lənə və li ixvaninəlləzinə səbəqunə bil iman." Onlardan sonra gələnlər, yəni mühacir və ansarlardan sonra gələnlər deyirlər ki: "Ey Rəbbimiz, bizi və imanda bizi qabaqlayan qardaşlarımızı, bizdən əvvəl iman gətirən qardaşlarımızı bağışla." Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hədislərində buyurur: "La yu'minu ahadukum hatta yuhibba li akhihi ma yuhibbu li nafsihi." Sizdən biri kamil iman sahibi olmaz, özünə, öz nəfsinə istədiyini, özü üçün istədiyini qardaşı üçün istəməsə. Başqa rəvayətdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Və kunu ibadallahi ixvana." Allah Taala'nın qardaş qulları olun. Başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "El-muslimu akhul muslim." Müsəlman müsəlmanın qardaşıdır. Başqa hədisdə buyurur: "La yahilu lil-muslimin an yahjura akhahu fawqa thalas." Heç bir müsəlmana halal olmaz ki, qardaşını 3 gündən artıq tərk eləsin. Yəni 3 gündən artıq qardaşı ilə küsülü qalması ona halal olmaz. Başqa rivayətdə, başqa hədisdə yenə Peyğəmbər sallallahu alayhi və sallam buyurur: "Təbəssumuka fi vəci akhika sadaqa." Sənin qardaşının üzünə gülümsəməyin sədaqədir. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm yenə Müslimdə keçən rivayətdə buyurur: "Vallahu fi avnil abdi ma damal abdu fi avni axi." Allah Taala qulunun köməyindədir nə qədər ki qul qardaşının köməyində olarsa, qardaşına yardım edərsə, Allah da quluna yardım edər.
Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm, yəni alış-veriş, satış barəsində buyurur ki, "La yabi'ir racul ala bey'i axih." Yəni kişi qardaşının satışı üzərinə satış etməsin. Və həmçinin nişan barəsində buyurur, "La yaxtib ala xitbati axih." Və bir kişi, bir insan qardaşının nişanı üzərinə nişan etməsin. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm problemlər və mübahisələr haqqında buyurur: "İzə qatələ əhədukum əxahu fələ yaltimənəl vəc." Və sizdən biri qardaşı ilə döyüşərsə, vuruşarsa, üzünə vurmasın. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Lə yuşiru əhədukum alə əxiyi bisilah." Sizdən biri qardaşına silahla işarət etməsin. Və Peyğəmbər sallallahu əleyhi və səlləm, yəni bütün sözlərində və həmçinin bütün hökmlərində, yəni bunu xatırladardı. Yəni bu qardaşlığı Peyğəmbər sallallahu əleyhi və səlləm xatırladardı. Necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm Buxarıda gələn rivayətdə buyurur: "Fəmən qadaytu lehu bi haqqi axihi bi qawlihi fa innamā aqṭa'u lehu qit'atan minan nār." Əgər mən hökm verdiyim zaman bir insanın danışığına görə, yəni gözəl danışığına görə, bəlağətli danışığına görə qardaşının haqqını ona verərəmsə, elə bil ki, mən ona oddan bir parça verirəm. Yəni, bu hədis tamamilə Buxarıda keçir. Hədis Ummu Sələmə radiyallahu anhədən gəlir. Deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurur: "İnnəkum təxtəsimunə iləy." Və siz mübahisələrinizi mənə qaldırırsınız. "Və ləalla ba'dakum əlhəm bi hüccətihi min ba'd." Yəni, ola bilsin sizdən biri öz danışığı ilə, bəlağəti ilə biri digərindən üstün olsun, dildən pərgər olsun. "Fəmən qadaytu ləhu bi haqqi əxihi şeyən bi qavlihi." Əgər mən bir kimsəyə, onun danışığına görə, onun sözünə görə qardaşının haqqını ona kəsərəmsə, ona hökm olaraq verirəmsə, "Fə innəmə əqtau ləhu qıtatən minən nar fələ yaxudhə." Elə bil ki, mən ona oddan bir parça vermiş oluram və o da bunu götürməsin. Və həmçinin Peyğəmbər s.ə.v. buyurur: "Unsur əxaka zalimən əv məzlumə." Yəni, qardaşına yardım et. Zalim olduğu halda da, məzlum olduğu halda da. Və deyirlər ki, ey Allahın Rasulu, bu məzlum aydındır. Məzlum zülm olunan, zülm olunduğuna görə ona yardım edirik. Zalıma, zülm edənə necə yardım etməliyik? Qalətə əxud fəvqəyədəy, deyir ki, onun əlindən tut. Onun zülmünün qarşısını al. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm halallıq haqqında buyurur: "Mən kənət ləhu mazləmətun li əxeyhi min ırdihi əv şeyin fəliyyətəxəlləl minhu." Əgər bir kimsə qardaşına haqsızlıq edibsə, onun namusu barəsində və yaxud hər hansı bir şey baxımından ona haqsızlıq edibsə, zülm edibsə, ondan halallıq istəsin. Və həmçinin yenə Peyğəmbər sallallahu aleyhi və səlləm, yəni bu xatırlatmanı öz sözündə bildirərək buyurur ki: "Lə təkunu avnə şeytani alə əxikum." Qardaşınıza qarşı şeytana köməkçi, yardımçı olmayın. Həmçinin bu barədə başqa naslar da vardır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Əl-müminu lil-mümini kəl-buniyan yəşuddu bə'duhu bə'da." Yəni mömin mömin üçün bir binaya bənzəyir. Yəni necə ki binanın kərpicləri bir-birinə sıxılaraq bir-birini möhkəmləndirdiyi kimi mömin də mömin üçün belədir. Və həmçinin başqa rivayətdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Məsəlul müminīna fī təvaddühim və tərahumihim və təəaṭufihim misləl cəsəd izə iştəkə minhu udu tədā'a lahu sā'irul cəsəd bis-səhər vəl-hummə." Yəni möminlərin məsəli, yəni möminlərin bir-birinə sevgidə, bir-birinə mərhəmətdə, şəfqətdə olan məsəli bir cəsədin məsəlinə bənzəyir ki, bir bədən xəstələndiyi zaman bədənin bütün orqanları qızdırma ilə və ayıq qalmaqla narahat olar. Yəni bədənin bir hissəsi xəstələndiyi zaman bütün bədən, yəni o xəstəliyə görə narahat olur. Başqa rivayətdə isə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Əl-müminun kərəculin vahid in iştəkə rəsuhu tədə'a lehu sairul cəsədə bil-hummə və səhər." Yəni möminlər bir kişi kimidir.
Yəni onun başı ağradığı zaman, yəni bütün bədən, yəni qızdırma ilə, ayıq qalmaqla narahat olar. Və həmçinin Allah Teala Quranda buyurur, Hücurat surəsi 11-ci ayədə وَلَا تَلْمِزُوا أَنْفُسَكُمْ Yəni özünüzün ayıbını tutmayın. Yəni burada özünüzün sözünün mənası odur ki, qardaşlarınızın, yəni qardaşlar o qədər yaxın olduğuna görə Allah Teala buyurur ki, وَلَا تَلْمِزُوا أَنْفُسَكُمْ Yəni özünüzə eyb etməyin, yəni tənə etməyin, eybini axtarmayın. Yəni bu naslar, yəni bu yuxarıda keçən dəlillər, ayələr və hədislər, inşallah səhih hədislərdir. Möminlər arasında olan qardaşlığı, yəni isbat etmişdir. Və bu qardaşlığın da öncə keçdiyi kimi gərəkdirdiyi, insandan tələb etdirdiyi şeylər vardır. Əgər bu qardaşlıq möminlər arasında bu qardaşlıq sabitdirsə, yəni bu qardaşlıq nə tələb edir? Və bu qardaşlığın tələb etdiyi şeylərdən odur ki, yəni hər bir müsəlman insan özünə istədiyini qardaşı üçün istəməlidir. Yəni baxın, belə bir uca xislət Abdullah ibn Abbas radiyallahu anhumədə var idi. Və hər bir insan da yəni çalışıb ona oxşamağa çalışmalıdır. Necə ki, bu rəvayət Təbərani-də keçir, Mu'cəmül Kəbir kitabında səhih isnadla İbn-i Burayda Ələsləmi deyir ki, Şətəmə racülü İbn-i Abbas. Bir kişi İbn-i Abbas radiyallahu anhüməni söyür. Və qal İbn-i Abbas, İnnəkə lətəştimuni və fiyyə thələtü xisal. İbn-i Abbas radiyallahu anhümə deyir ki, sən deyim, məni söyürsən, məndə isə üç xislət vardır, üç sifət vardır. Yəni, o üç xislət nədir? Birincisi, İnni ləəti aləl əyəti min kitabilləy azzə və cəl fələvadittu ənnə cəmiən nəsi yələmuna mə alə minhə. Məndir Allahın kitabında olan hər hansı bir ayəni bildiyim zaman, o ayə barəsində elmim artdığı zaman, istəyərim ki, insanların hər biri mənim bildiyim o elmi də bilsin. Və inni lə əsmə'u bil hukmi min hukkamil muslimin, yədilu fi hukmi fəəfrahu bihi, və ləalli lə uqadı ileyhi əbərə. Və həmçinin işlərəm ki, müsəlman hakimlərindən biri öz hökmündə ədalətli hökm verir, mən bunu eşitdiyim zaman sevinirəm. Halbuki ola bilsin, mənə heç vaxt ona işim düşməsin. Mən heç vaxt ona hökm məsələlərində ona mühakimə olunmuyum. Buna baxmayaraq, mən onu ədalətli hökm verdiyini eşitdiyim zaman buna sevinirəm. وَإِنِّي لَأَسْمَعُ بِالْغَيْثِ قَدْ أَصَابَ الْبَلَدِ مِنْ بِلَادِ الْمُسْلِمِينَ فَأَفْرَحُ وَمَالِي بِهِ مِنْ سَائِمَ Və həmçinin eşdirəm ki, hər hansı bir müsəlman ölkəsinə, müsəlman diyarlarına, hər hansı bir yerə bərəkətli yağış yağıb, bunu eşitdiyim zaman yenə sevinirəm. Halbuki mənim yəni otarmaq üçün malqaram da yoxdur. Yəni yağış yağan zaman artıq yəni otlaq göyərir və insanlar artıq sevinirlər ki, onların malqarası üçün, heyvanları üçün ot olacaq, yem olacaq. Deyir ki, halbuki mənim malqaram yoxdur, yenə mən buna yəni sevinirəm. Yəni bu da onda olan yüksək xislətlərdən irəli gəlir. Necə ki, müsəlman özünün qazanmağını istədiyi kimi, qardaşının da qazanmağını sevməlidir, istəməlidir. Və necə ki, özünün ayıblarının örtülməsini, rüsvay olmamasını istədiyi kimi, necə ki, istəyir ki, özün günahları örtülsün və insanlar arasında rüsvay olmasın və bunu da qardaşı üçün istəməlidir. Və özü üçün dua etdiyi kimi, necə ki, özünə dua edir, qardaşı üçün də dua etməlidir. Və bəzən də qardaşı üçün şiddətli ola bilər və onun zülmünün qarşısını almaq üçün. Əgər burada məsləhət varsa, xeyir varsa, yəni ona qarşı müəyyən qədər şiddətli də ola bilər və bu da həmən iman qardaşlığının tələb etdiyi, gələkdirdiyi şeylərdəndir. Və həmçinin müsəlmanlar yəni bir-birlərinə şəfqətli olmalı, böyük kiçiyə, böyük insana, kiçik insana, balacaya rəhm eləməli, güclü isə zəifə qarşı şəfqətli olmalı və varlı kasıbına mal öz malından verməli və alimi isə cahilini öyrətməli, doğru yolda olan isə zəlalətdə olanı zəlalətdən çıxarmağa səy göstərməli, ona doğru yol göstərməlidir. Və həmçinin onlar, yəni bir öz aralarında öyünməyi və həmçinin biri digərinə yuxarıdan aşağı baxmağı tərk eləməlidir. Yəni, başqasına, qardaşına xor baxmağı tərk eləməlidir, təkəbbürlüyü tərk eləməlidir. Çünki hər birimizin kökü eynidir Adəm əleyhissalamdan.
yəni kökümüz, yəni atamız, babamız Adəm əleyhissalamdır və o da torpaqdan yaranmışdır. Və bu ayə, Hücurət surəsi 10-cu ayə. İnnəməl mü'minuna ixvatun fə aslihu beynə əxavaykum. Möminlər qardaşdırlar və siz qardaşlarınızı arasında islah edin. Yəni, burada ideal bir üslub vardır. Yəni, nəsiyyət etmək üçün, insanları yönətmək üçün ideal üslub vardır. Yəni, bu üslub necə açıqlanır və həmçinin başqa dəlillərlə bunu necə bəyan edə bilərik? Yəni, bunu izahı belədir ki, Allah-u Teala birinci bu ayədə möminlərin qardaş olmasını isbat edir, bəyan edir. Sonra o qardaşlığın tələb etdiyini, gərəkdirdiyini bildirir. Yəni, birinci bildirir ki, möminlər qardaşdır. Deməli, qardaşdırlarsa, deməli, qardaşlığın tələb etdiyi, gərəkdirdiyi şeylər vardır. Qardaşlığın gərəkdirdiyi şeylərdən, tələb etdiyi şeylərdən nədir? Əl-islahu beynəl ixvati həulə. Yəni, bu qardaşların arasını islah etmək, onları barışdırmağa səy göstərmək. Və bu üslub, yəni, çox gözəl üslubdur, ideal bir üslubdur və Quranda başqa yerlərdə də vardır. Həmçinin belə üslub sünnədə də gəlir. Quranda gələn üslublardan başqa, Müminun surəsi 84-89-cu ayələrdir. Allah Teala buyurur ki, قُلْ لِمَنِ الْأَرْضُ وَمَنْ فِيهَا اِنْ كُنْتُمْ تَعْلَمُونَ De ki, müşriklərə de ki, yer və yerin üzərində olanlar, əgər bilirsinizsə kimindir? Yəni, deyin görək, əgər bilirsinizsə, yer və yerin üzərində olanlar kimindir? Səyəqulunə dillə, onlar mütləq cavab verəcəklər ki, bu Allahındır. Allah Teala buyurur ki, Qul əfələ tədəkkərun. De ki, məyər düşünmürsünüz, əgər bunları Allah Teala yaradıbsa və sizi də öləndən sonra yenidən yaratmaq haqqında düşünmürsünüz, Qul mən Rabbü səməvəti səbi və Rabbül arşil azim. De ki, 7 qat göyün Rəbbi, bu əzəmətli ərşin Rəbbi kimdir? Səyəqulunə lillə, onlar deyəcəklər, Allahdır. Qul əfələ tətəqun, de ki, belə olduğu halda Allahdan qorxmursunuz. Qul mən biyədihi mələkutu kulli şey və huvə yüciru və lə yücəru aleyhin kuntub tə'ləmun. De ki, əgər bilirsinizsə, hər şeyin ixtiyarı kimin əlindədir? Və hər şeyi qoruyan və özü isə himayə olunmağa ehtiyac olmayan kimdir? Səyəqulunə lillə deyəcəklər Allah. Qul fəənnə tüsharun. Yəni, belə olduğu halda nə üçün qaçırsınız? Allaha itaətdən, Allahın ayələrinə iman gətirməkdən qaçırsınız. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm, bu sünnədən dəlillərdir inşallah, Peyğəmbər sallallahu aleyhi və səlləmdə ilk dəvətində müşriklərə belə üslubdan istifadə edərdi. Yəni, onlara özünün doğruluğunu etiraf etdirdikdən sonra mətləbə keçərdi. Buxarıda gələn rivayət, həm ki, Müslümdə geçir bu hədis. Peyğəmbər s.ə.v. buyurur ki, Əraəytukum, ləv əxbərtukum ənə xeylən bil vadi, turidu ən tuğira aleykum, əkuntum musaddiqi. Əgər mən sizə xəbər versəm, yəni Peyğəmbər s.ə.v. müşriklər yığır və onlara deyir ki, əgər mən sizə xəbər versəm, bu vadidə qoşun var, düşmən qoşunu var, sizin üzərinizə hücum etmək istəyir. Siz məni təsdiq edərsiniz, mənə inanarsınızmı? Qalu nəam, mə cərrabnə aleykə illə sıdqa. Və deyirlər ki, bəli, biz səndən heç vaxt yalan görməmişik. Qal, fə inni nədirun ləkum beynə yedə əzəbin şədid. Və Peyğəmbər s.ə.v. deyir ki, onda mən sizi qarşıda sizi gözləyən şiddətli əzabla qorxudan bir peyğəmbərəm. Yəni, Peyğəmbər s.ə.v. yəni, öz doğruluğunu, sadiqliyini isbat etdirdikdən sonra yəni, mətləbə keçir ki, mən sizi qorxudan peyğəmbərəm. Və həmçinin Peyğəmbər s.ə.v. ənsarlara dediyi sözdə buna dəlil ola bilər. Yəni, o vaxt ki, Peyğəmbər s.ə.v. Qənimətdən, yeni İslama gələnlərə qənimətdən vermişdi, ənsarlara işlər verməmişdi və bunu biləndə ənsarlar, yəni kədərləndilər. İzləm yusubhu mə əsabənnəs, yəni insanlara verilən, onlara verilmədiyinə görə və Peyğəmbər s.ə.v. bunu işləndə yəni, qalxaraq xütbə etdi və dedi ki, ya məşrəl ənsar, ey ənsarlar, ələm əcidkum dullələn
fəhədəkumullahu bi. Yəni siz zəlalətdə ikən Allah Teala mənimlə sizə hidayət vermədimi? Və kuntum mutəfərriqinə fəəlləfəkumullahu bi. Və siz, yəni ayrılıqda ikən, dəstə halında ikən, Allah Teala mənim sayəmdə sizin qəlblərinizi birləşdirmədimi? Və alətən fəəğnəkumullahu bi. Və siz kasıb ikən, Allah Teala mənimlə, mənim sayəmdə, mənim səbəbimlə sizi varlandırmadımı, sizi zəngin etmədimi? Kulləmə qalə şeyən, qalə Allahu və Rasuluhu əmən. Və hər dəfə Peyğəmbər sallallahu aleyhi və səlləm bu sözləri dediyi zaman ansarlar deyirlər ki, Allah və Rasulu ən cömərddir, ən böyük səxavət sahibidir. Sümmə qalə ləhum, bundan sonra Peyğəmbər sallallahu aleyhi və səlləm onlara dedi ki, Ələ tardavnə ən yəzhəbən nəsu bişşəti əlbəiri və tədhəbəni. Təbuna bin Nəbi sallallahu aleyhi və səlləm ilə rihalikum. Məgər siz istəyirsiniz ki, insanlar evlərinə qoyunla, dəvə ilə gedir, amma siz isə öz evinizə Allahın Rəsulü ilə gedirsiniz. Həmçinin buna dəlillərdən İmam Əhmədin müsnədinə keçən hədisdir. Hədis Əbu Umamə radiyallahu anhudan gəlir. Və deyir ki, İnnə fətən şəbbə ətən nəbiyyə sallallahu aleyhi və səlləmə fəqal. Yəni, bir cavan oğlan Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gələrək deyir ki, Və qalə ya Rasulallah, iqdənli biz zinə. Deyir ki, ey Allahın Rasulü, mənə zinaya icazə ver. Zina etməyə icazə ver, izin ver. Fəəqbələl qovmə aleyhi fəzəcəruh. Və insanlar onun üzərinə, yəni, hücum etdi və onu qınadılar, danladılar. Və Peyğəmbər sallallahu aleyhi və səlləmə dedi ki, udnu, yaxınlaş. Fədənə minhu qaribə, qalə fəcələsə fəqalə ətuhibbuhu li ummik. O yaxınlaşır və Peyğəmbər sallallahu aleyhi və səlləmə yaxın oturur. Və Peyğəmbər sallallahu aleyhi və səlləmə ona deyir ki, sən bunu anan üçün istəyərsənmi? Qalə lə vallah, deyir ki, yox. Allah and olsun, yox. Qalə vələn nəsu yuhibbunəhu li ummahatihim. Və Peyğəmbər sallallahu aleyhi və səlləmə buyurur ki, eləcə də insanlar bunu öz analarına istəmirlər. Qalə əfətuhibbuhu li ibnətik. Sən bunu öz qızın üçün istəyərsənmi? Qalə lə vallah, ya Rasulallah, cəaləniləhu fidək. Deyir ki, yox, ey Allahın Rasulü, vallahi yox. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də buyurur ki, vələn nəsu yuhibbunəhu li ibnətihim. Və insanlar da eləcə bunu öz qızlarına istəmirlər. Qalə əfətuhibbuhu li uxdik. Sən bunu öz bacın üçün istəyərsənmi? Qalə lə vallah, deyir ki, yox. Ey Allahın Rasulu, qalə vələn nəsu yuhibbunəhu li əxavatihim və eləcə də Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, insanlar öz bacıları üçün bunu istəmirlər. Qalə fətuhibbuhu li əmmətik, sən bunu öz bibin üçün istəyərsənmi? Deyir ki, yox. Və eləcə də insanlar bunu öz bibiləri üçün istəmirlər. Və bunu öz xalan üçün istəyərsənmi? Deyir ki, yox. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, eləcə də insanlar bunu öz xalaları üçün istəmirlər. Qalə fəvada'a yədəhu aleyh. Peyğəmbər sallallahu aleyhi və səlləm əlini onun üzərinə qoydu və dedi ki, Allahum məfirdən bəh, Allahum onun günahını bağışla və tahhir qalbə və onun qəlbini təmizlə və hassın farcə onun ayıb yerini qoru. Fələm yəkun bə'də dəlikə l-fətə yərtəfitu ilə şeyin və bundan sonra o cavan oğlan heç nəyə çevrilmirdi, artıq bu barədə fikirləşmirdi. Və həmçinin dəlillərdən, yəni budur, Peyğəmbər sallallahu aleyhi və səlləm yahudilərə Abdullah ibn Sələm radiyallahu anhunun onların üzərində olan ağalığını, onun seyid olmasını və həmçinin üstünlüyünü etiraf etdirir. Onlara onun müsəlman olmasını xəbər verməzdən əvvəl. Yəni, Abdullah ibn Sələm radiyallahu anhu yahudilərdən olub, İslamı qabul edib və yahudilərin yanına gələrək Peyğəmbər sallallahu aleyhi və səlləm onun İslamını xəbər verməzdən əvvəl onun onlar içərisində olan dərəcəsini, üstünlüyünü onlara etiraf etdirir. Və budur hədis, hədisdə keçir ki, hədis Buxarıda keçir, Peyğəmbər sallallahu aleyhi və səlləm yahudilərə deyir, Fəeyyü rəculin fikum Abdullah ibn Sələm. Yəni, Abdullah ibn Sələm sizin içərinizdə necə kişidir? Qalu zəkə seyyiduna və bnu seyyidina və ələmuna və bnu ələmina. Və deyirlər ki, o bizim ağamızdır, ağamızın oğludur və bizim içərimizdə ən biliklisidir, ən biliklinin oğludur.
Qal əfəraytum in əsləm. Peyğəmbər s.ə.v buyurur ki, nə deyirsiniz əgər o İslamı qabul eləsə, müsəlman olsa nə deyirsiniz? Qalu haşə lillahi, mən kənəl yuslim. Ya, mümkün deyil onun müsəlman olması, İslamı qabul eləməsi. Qalə yəbnə sələm, uxruc aleyhim. Və Peyğəmbər s.ə.v Abdullah ibn Sələmə deyir ki, onların üzərinə çıx, onların yanına çıx. Fəxərəcə fəqalə yə məşərəl yəhud ittəqullah. Və Abdullah ibn Sələm onların üzərinə çıxaraq, yanına çıxaraq deyir ki, ey yahudilər, Allahdan qorxun. Fəvallahi ləzi lə iləhə illəhu. Allaha and olsun ki, innəkum lətə'ləmun ənnəhu Rasulullah. Və siz bilirsiniz ki, o Allahın elçisidir. Və ənnəhu cəə bi haqqin. Və o haqla gəlmişdir. Onun gətirdiyi haqdır. Fəqalu kəzəbdə. Və onlar deyirlər ki, yalan deyirsən. Fəaxrəcəhum Rasulullah s.ə.v. Və Peyğəmbər s.ə.v. Abdullah ibn Sələmi onların yanından çıxardır. Yəni, burada həmçinin İnsanlar arasını islah etməyə, bu ayədə insanlar arasını islah etməyə, insanlar arasını, insanları barışdırmağa və insanlar arasında adilliklə, yəni hökm kəsməyə həvəsləndirmə vardır və həmçinin bu barədə başqa ayələr də vardır. Və bu ayələrdən Hücurat surəsi 9-cu ayə bura dəlildir. Və in ta'ifətən minəl müminin qatətəlu fəəslən. Əgər müminlərdən iki dəstə bir-birlə vuruşarsa, savaşarsa, onların arasını dərhal düzəldin, onları barışdırın. Fə infət fə aslifə beynəhumə bil adli və aqsidu və azınlıq edən dəstə Allahın əmrinə qayıdarsa, yenə onların arasını ədalətlə islah edin və burada insaflı olun. Və həmçinin Hücurat surəsi 10-cu ay, innəməl müminunə ixvatun fə aslifə beynə axavaykum, müminlər qardaşdırlar və qardaşlarınız arasını islah edin. Və həmçinin Allah Tealanın Nisa surəsi 128-ci ayədə buyurur, və sulhu xayir, yəni sülh daha xeyirlidir. Və həmçinin Allah Teala Nisa surəsi 114-cü ayədə buyurur: "Lə xeyrə fi kəsir min necvahum illə men əmara bi sadaqatin aw ma'rufin aw islahin beynən-nas." Sizin danışıqlarınızın çoxunda, yəni gizli danışıqlarınızın çoxunda heç bir xeyir yoxdur. İstisna gəlir. Yalnız sədaqəni əmr edən, yaxşılığı əmr edən və insanlar arasını islah edəndən başqa. وَمَنْ يَفْعَلِ ذَٰلِكَ ابْتِغَاءَ مَرْضَاتِ اللّٰهِ فَسَوْفَ نُؤْتِيهِ اَجْرًا عَظِيمًا Əgər bir kimsə bunu Allahın rızasını qazanmaq üçün edərsə, Allah Teala ona böyük mükafat verər. Və bu barədə gələn hədislərdən Peyğəmbər sallallahu aleyhi və səlləm Müslümdə gələn hədisdə buyurur ki, اِنَّ الْمُقْسِطِينَ عِنْدَ اللّٰهِ عَلَى مَنَابِرَ مِنْ نُورِ عَنْ يَمِينِ الرَّحْمَنِ عَزَّ وَجَلْ وكلتا يديه يمين الذين يعدلون في حكمه واهليهم وما ولوا həqiqətən muqsitlər, muqsit yəni adil olanlar Allahın yanında nurdan minbərlərin üzərində olacaqlar, nurdan olan minbərlərin üzərində olacaqlar. O kəslərdir ki, onlar hökm verdiyi zaman hökmlərində adil və öz ailələrində və həmçinin sahib olduğu işlərdə adil olarlar. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm Buxarı və Müslümdə gələn hədisdə buyurur. Hədis Əbu Hüreyrə radiyallahu anhudan gəlir. Buyurur ki: "Kullu suləmə minən-nəsi aleyhi sadaqa. Kullu yevmin tatlu fihi şems ya'dilu beynən-nəsi sadaqa." Yəni hər gün insanda yaradılan oynaqlara görə sədəqə düşür. Yəni bir hədisdə də gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yəni insan 360 oynaq üzərə yaradılmışdır. Yəni buğun, yəni oynaqlar vardır insanda 360. Və hər gün, hər gün günəşi doğan günü, yəni insana sədəqə düşür. Yəni bunlara görə sədəqə verməlidir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm burada buyurur ki, insanlar arasında insanın adil olması, ədalətli hökm verməsi və ədalətlə islah eləməsi də sədəqədir. Yəni həmçinin baxın, Peyğəmbər sallallahu əleyhi və səlləm yəni müsəlmanlar arasında islah eləməyi, müsəlmanları barışdırmağı necə ağalıq vəsfi ilə yanaşı gətirmişdir. Peyğəmbər sallallahu əleyhi və səlləm Həsən ibn Ali radiyallahu anhümə barəsində buyurur ki, İbni həvə seyyid, mənim bu oğlum ağadır, seyyiddir. Və ləalləllâhə ən yusləhə bihi beynə fiətəyini azimətəyini minəl muslimin. Yəni, ola bilsin Allah-u Teala onun sayəsində, onun səbəbi ilə iki böyük əzəmətli müsəlman dəstəsini barışdıracaqdır. Və həmçinin Əbu Davudda gələn rivayətdə səhih isnadla
Abu Darda radiyallahu anhudan Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: "Ələ uxbirukum bi afdal min dərəcəti siyami vəssalati vəssadaqa." Mən sizə orucun, namazın və sədəqənin dərəcəsindən daha üstün bir dərəcəni xəbər verimmi? Deyirlər ki: "Bəli, ey Allahın Rasulu." Qal islahu dətil beyin. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, iki nəfərin arasında islah etməkdir. Və fəsədu dətül beyni hiyəl haliqa. Və iki nəfərin arasını körləmək isə haliqadır. Haliqa yəni qırxandır, yəni insanın dinini qırxandır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem, yəni insanların arasını islah edən üçün yalan danışmağa izin vermişdir. Yəni bir növ yalanı, hansı o insan ki, insanları barışdırmaq üçün bir növ yalan danışır. Necə ki, Buxari Müslim keçən hədisdə Ummu Kulsum radiyallahu anhədən deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə dediyini eşitdim: "Leysəl kəzzabu ləzi yuslihu beynənnəs fəyənmi xayra əv yəqulu xayra." Yəni, insanlar arasını islah etmək üçün gəzən, onunla xeyir danışan və yaxud da xeyir aparan, xeyir çatdıran yalançı deyildir. Həmçin Peyğəmbər sallallahu aleyhi və səlləm dəfələrlə olmuşdur ki, insanların arasını islah etmək üçün onların yanına getmişdir. Və burada sual verilir ki, sülhlə hökm arasında nə kimi fərq vardır? Yəni, fərq vardırmı? Bəli, yəni sülhlə hökm arasında əl-qada, yəni qazilik arasında, yəni hökm, yəni fərq vardır. Yəni sülhdə müəyyən, yəni güzəştlərə gedilir. Yəni sülhdə, yəni yer verilən şeylərə hökmdə yer verilmir. Birincisində misal olaraq Ka'b ibn Malikin hədisidir. Hədis Buxarıda keçir. Min hədis Ka'b ibn Malik radiyallahu anhu ennehu taqada ibn Əbi Hadra deynən kənə ləhu aleyh fil məscid. Yəni Ka'b ibn Malik radiyallahu anhu ibn Əbi Hadraddan öz borcunu istəyir məsciddə. Məsciddə öz borcunu tələb edir və onların səsləri ucadan çıxır və yüksək səslə danışırlar. Və onların səsini Peyğəmbər sallallahu aleyhi və səlləm evindəykən eşidir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm otağın pərdəsini aralayaraq Ka'bı çağırır. Deyir ki, ya Ka'b, qalə ləbbeytə ya Rasulullah, qalə da' min deynikə hədə. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm Ka'b radiyallahu anhuya yəni işarət edərək deyir ki, borcundan bu qədər düşür, bu qədər sil, yəni yarısını göstərir. Və Ka'b radiyallahu anhu da yəni borcunun yarısından keçir və o birisinə deyir ki, sən dur, borcunu ödə. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm yəni Ka'b-ı öz borcunun yarısından keçməyi buyurur. Yəni bu bir növləri islahdır. Yəni sülhün növlərindən biridir. Amma o ki qaldı, yəni qada, qazilik, yəni hökm məsələsinə gəldikdə isə əgər orada yəni hökm verilsəydi, yəni Ka'b radiyallahu anhu ondan haqqını tamamilə tələb etməli idi. Və həmçinin bura uyğun dəlillərdən yenə səhih hədisdə keçir. Abdullah ibn Zubeyr radiyallahu anhudan ənə rəculə minəl ənsar xasmə Zubeyr əndə nəbiyyə sallallahu aleyhi və səlləm fi şiracil harrəlləti yəsqunə bihən nəxil. Deməli, kişilərdən biri, yəni ənsarlardan biri Peyğəmbər sallallahu aleyhi və səlləmə Zubeyrdən şikayət edir. Ki Zubeyr yəni, sudan ona vermir və yaxud da suyu onun ərazisinə gec buraxır. Yəni, şiraj burada, yəni Zubeyr radiyallahu anhunun yeri ənsarın yerindən yuxarıda idi. Öz yerini suvardıqdan sonra ona suyu buraxardı. Və ənsarı deyir ki, sərrihil mə yamurru fəəbə aleyhi. Və deyir ki, qoy, su birbaşa gəlsin və Zubeyr radiyallahu anh isə imtina edir. Fəxtəsəmə əndə nəbi sallallahu aleyhi və səlləm fəqalə Rasulullah sallallahu aleyhi Zubeyr. Və onlar yəni Peyğəmbər sallallahu aleyhi və səlləm yanında mübahisə edirlər. Peyğəmbər sallallahu aleyhi və səlləm Zübeyri deyir ki, İsqi ya Zübeyr, thumə arsilil mə ilə cərik. Deyir ki, ey Zübeyr, sən öz yerini suvar və sonra suyu qonşunun sahəsinə bırax. Və buna işdən də Ənsari radiyallahu anhu qəzəblənir. Və deyir ki, Ənkən ibn Ammətik, yəni sənin bibi oğlun, bibin oğlu olduğuna görə mi belə yəni hökm verdin? Fətələvvənə vəcu Rasulullah sallallahu aleyhi və səlləmə thumma qal, Peyğəmbər sallallahu aleyhi və səlləmin üzü qəzəbdən qızarır, dəyişir və deyir ki, İsqi ya Zübeyr, thumma ihbisil mə hattə yərcə iləl cudur.
Və deyir ki, ey Zübeyir, sən yerini su var, sonra suyu saxla divarlara çatana qədər. Fəqalə Zübeyir, və Zübeyir radiyallahu anh deyir ki, vallahi inni lə əhcib hədil əyə nəzələ fidəlik və mən güman edirəm ki, bu ayə, Nisə surəsi 65-ci ayə bu barədə nazil olmuşdur. Fələ və rabbikə lə yu'minunə həttə yuhakkimukə fīmə şəcərə beynəhum. Sən Rəbbini and olsun ki, onlar öz aralarında baş verən ixtilaflarda səni hakim təyin etməyincə iman gətirmiş olmazlar. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm yəni, geniş bir məsələni onlara məsləhət elədi. Yəni, orada sülh, yəni barışıq məsələsini yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm irəli sürdü və nə vaxt ki, Ənsari bununla razılaşmayanda Peyğəmbər sallallahu aleyhi və səlləm artıq hökm verdi. Və həmçində Buxar radiyallahu, Buxar rahimullah, yəni öz kitabında bir bölüm açmışdır. Deyir ki, İzə əşərəl imam bi sulh fəəbə həkəmə aleyh bil hükmül deyim. Əgər imam yəni sülhə işarə edərsə, sülhü məsləhət görərsə, əgər yəni insanlar bu sülhlə razılaşmasalar, imtina etsələr, onda açıq aydın hökmlə onlar arasında hökm verir. Həmçinin Buxar rahimehullah yəni öz kitabında bölüm açmışdır və buyurur ki, "İrastalahu alə cəurin fəsulhun mardud." Əgər də insanlar zülm üzərində bir qərara gəlsələr, yəni sülhə gəlsələr, həmən sülh rədd olunur, qəbul olunmur. Yəni bunu mənasına dair hədis gətirir. Və hədis də deyir tənhədə idəstəlah haləşin yəsqud həddə min hüdud. Əgər deyir, onların bir araya gəlmələri, hər hansı bir sülhə gəlmələri Allahın hədlərindən birini vacib olduqdan sonra aradan qaldırmasına səbəbdirsə və o həddi düşürürsə, artıq belə bir sülh qəbul olunmur, rədd olunur. Necə ki, hədis Buxari müslimdə keçir, Əbu Hüreyrə radiyallahu anhudan və Zeyd ibn Xal Əl-Cuhan radiyallahu anhumədən ənəhumə qal, onlar deyirlər ki, İnna raculən minəl ə'rab ətə Rasulullah sallallahu aleyhi və sələm fəqal. Bədəvilərdən bir kişi Peyğəmbər sallallahu aleyhi və sələm yanına gələrək deyir ki, Ya Rasulullah, ənşudukallah illə qadayt əli bi kitabillə. Və deyir ki, ey Allahın Rasulü, Allah xatirinə səndən istəyirəm ki, mənim üçün Allahın kitabı ilə hökm kəsəsən. Fəqal əl-xasmul axar, yəni o bir rəqib tərəf, yəni o bir iddiaçı tərəf isə deyir ki, və huvə əfqahu minhu və o daha dində anlayışlı idi. Deyir ki, nəam, fəqdi beynənə bi kitabillə və ədənli. Bəli, aramızda Allahın kitabı ilə hökm kəs, lakin mənə izin ver. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, de, qalə innə bini kənə əsifən alə hədə və deyir ki, mənim oğlum bunun yanında xidmətçi, işçi idi. Fəzənədi imraatihi, onun zövcəsi ilə, yoldaşı ilə zina etdi. Və inni uxbirtu ənə alə bini racim və mənə xəbər verilmişdi ki, mənə çatan xəbərə görə, elmimə görə, yəni oğluma daşqalaq düşür, daşqalaqla öldürülməlidir. Fəftədəytum binhu bimiəti şətin və validə. Mən də 100 qoyun və bir cariyə verərək, yəni oğlumu geri aldım. Yəni elə bil ki, oğlumu yəni daşqalaqdan qurtardım. Fəsəəltu əhləl ilm, fəəxbaruni ənnəmə alə ibni cəldu miyə və təqrib am. Mən sonra ilm əhlindən soruşdum və onlar mənə xəbər verdilər ki, yəni oğlum üçün və bir il sürgün olunmaq düşür. Və ənə alə imrati hədə racim. Amma bunun yoldaşına isə daşqalaq düşür. Və Peyğəmbər sallallahu aleyhi və səlləm isə deyir ki, Vəllədi nəfsi biyədi. Nəfsim əlində olana and olsun ki, Ləaqdiyən nəbeynəkumə bi kitəbillə. Mən sizin aranızda Allahın kitabı ilə hökm kəsəcəyəm. Əl-Validətu vəl-Ghanəmu raddun. Yəni, sənin verdiyin 100 qoyun və bir cariyə sənə qaytarılmalıdır. Və alə ibnikə cəldumiyə. Və sənin oğluna da 100 qamçı düşür. Və təqribən bir il kənarda olmalıdır, sürgün olunmalıdır. Vaqdu ya Unays və Peyğəmbər səsəm deyir ki, ey Unays get, onun yoldaşının yanına, əgər deyir, boynunu alsa, etiraf eləsə, onu daşqalaq edin. Və Unays də gedir və qadın da bunu etiraf edir və Peyğəmbər səsəm əmr edir və o da daşqalaq olunur. Və həmçinin burada bir sual yaranır, yəni sülh artıq hasıl olandan sonra və yaxud da yəni, hökm veriləndən sonra, yəni həmən hökmdən yəni, şikayət vermək, ikinci dəfə hökm verilməsi üçün şikayət vermək olarmı? Buna dəlil var,
Yəni bəli, yəni artıq hökm veriləndən sonra, yəni ikinci dəfə hökm qaldırmaq üçün şikayəti vermək olar. Buna dəlil Buxari Müslimdə keçən hədisdir. Buxarıda keçən hədisdir. Əbu Hüreyrə rəziyallahu anhudan ən-nəbiyyə sallallahu alayhi və sallam qal. Yəni peyğəmbər sallallahu alayhi və sallam deyir ki, "Kənat imraatan ma'ahuma ibnahuma." Yəni iki qadının iki övladı var idi. Yəni hər qadının bir oğlu var idi. Cəəzzibu fəzəhəbə bi ibni ihdəhumə. Yəni, canavar gələrək onların birisinin uşağını, oğlunu apardı. Fəqalət sahibətuhə innəmə zəhəbə bi ibnikə və qalətil uxra innəmə zəhəbə bi ibnik. Və qadınlardan biri, o birisine dedi ki, canavar sənin uşağını apardı. O birisi dedi ki, yox, sənin uşağını apardı. Fətəhəkəmətə ilə Davud fəqadə bihi lil kubra. Yəni, onlar Davud aleyhisselama mühakimə olunurlar, şikayətlərini ona qaldırırlar və Davud aleyhisselam qadınlardan böyüyü üçün hökum kəsir, onun lehinə hökum kəsir. Və xaracətə alə Süleyman və sonra onlar bununla razı qalmır və Süleyman aleyhisselamın, Davudun oğlu Süleymanın yanına qalxırlar, yəni ona xəbər verirlər. Və qalə ətuni bissikkini əşüqqü beynəhümə. Və Süleyman aleyhisselam deyir ki, bıçaq gətirin, mən o uşağı ortadan kəsəcəyəm, ikisi üçün kəsəcəyəm. Fəqalətü suğra, lə təfəl yərhamukallah. Qadınlardan kiçiyi deyir ki, etmə, Allah sənə rəhm eləsin, bu onun oğludur. Fəqada bihili suğra və Süleyman aleyhisselam buna işləndə deyir ki, yəni bu uşaq kiçiyinin uşağıdır. Yəni, kəsməyə razı qalmadı. Kiçik üçün Süleyman aleyhisselam hökum kəsir. Və bu ayədə, Hücurat surəsi 10-cu ayədə, وَاتَّقُوا اللَّهِ لَعَلَّكُمْ تُرْحَمُونَ Allahdan qorxun ki, rəhm olunasınız. Və Təbər Rahimullah deyir ki, ey insanlar, Allahdan qorxun. Yəni, fərzləri üzərinizə düşən fərzləri yerinə yetirməklə. Və həmçinin iman əhlindən olan insanlar arasında baş verən problemlərdə islaha çalışmaqla. Və həmçinin başqa fərzləri yerinə yetirməklə və asilikdən çəkinməklə, yəni Allahdan qorxun ki, Rəbbiniz sizə rəhm eləsin və sizin keçmiş günahlarınızı bağışlasın. İlə əntum ətaqtumuh və ətəbətum əmrəhu və nəhyə və ətəqəytumuhu bi taati.